ARB TV-nin səhər-səhər verilişində son günlər sosial şəbəkədə videosu yayılan, başı qırxılan qadın müzakirə edilib. Aparıcı Elgiz Əkbər belə halların yayımlanmasının tərəfdarı olduğunu söyləyib. Allah heç kimin qapısına elə namussuz qismət etməsin. Qadın gedib kişinin papağını yerə vurmalıdır. Əvvəllər qarşı olmuşam, lakin indi deyirəm ki, onlar nümayiş olunmalı, üzləri göstərilməlidir. Abır həyaları varsa belə etməzlər, tərbiyəsizlər. Bu yaxınlarda bir qadın kənddə əxlaqsızlıq etmişdi. Oğlanı öldürdülər. Əxlaqsız, ləyaqətsiz qadının ucbatından kənddə neçə kişi öldü, neçəsi həbsxanaya düşdü. Belə olar?